Rahat yuxuya getməyə mani olan səbəblərdən biri də telefondur. Ölkə TV Lent Azəstinadən xəbər verir ki, taxta olarkən telefondan, kompüterdən istifadə etmək, televizora baxmaq yuxunun keyfiyyətini aşağı salır və rahat yuxuya mani olur. Bundan başqa yataqda olarkən yuxunu gözləmək də məsləhət görülmür. Belə ki, mütəxəssislər ancaq yuxunun gəldiyi zaman yatağa uzanmağı tövsiyə edir. Xəzər dənizində bir nəfər batıb. Bu barədə Ölkə TV Fövqəladə Hallar Nazirliyinə istinadən xəbər verir. Nazirliyin 112 qaynar telefon xəttinə Bakı şəhərinin Xəzər rayonunda dənizdə bir nəfərin batması barədə məlumat daxil olub. Kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıcı axtarış qrupu tərəfindən həyata keçirilən tədbirlər nəticəsində 1969-cu il təvəllüdlü Mansurov Amir Məhəmmədoğlunun nəşi tapılaraq adiyyatı üzrə təhvil verilib.